Puerto Rico, judge number 3, Uzbekistan, judge number 4, Denmark, judge number 5, Morocco. Albanya'dan olan idmançıydı. Bu ise onun rakibi Mark Barriga'dı. Filipin idmançısı. Albanya millisi 4 idmançı ile dünya şampiyonatında temsil olunur. Rekora Mark Barriga Filipin. Komandası ise 6 boksçu ile ölçemine geldik. Kazlar Stefan. Görüşün referisi görüntüledi. A ringinde dördüncü görüş başlayır. B ringinde ise artık dördüncü görüş start götürüp Inoue Naoya ve Denisius Hitarihun karşı karşıyada. Stefan Kaslarov yakın puanla bize tabirin olmuş. Asiye ve Avrupa duelinin şahit olacağı bu görüşte. Stefan Kaslarov. AIBA Avrupa komandasını temsil eder. Stefan Kaslarov ve bu komanda 8 idmançı ile temsil edilir. Bu mini idmançları çıkış edir bu komanda da. Hakim görüşü saxladı və xəbərdarlıq etdi ki, idmançıya ürəyinə baş verib. Filipin idmançısının baş geyimində. Gözü problem var idi, baş geyimi tam olaraq bağlanmamışdı və indi bu problem aradan qaldırıldı. Yenidən görüş davam edir. 1 dəqiqə 30 saniyə qalmışdı yekunlaşmasına. Digər ringdə isə ilk hissə yekunlaşıb 4-3 hesabı ilə Yaponiya maçı məğlub oldu. Söhbət Naoya Inoue-dən gedir. Saniye ilk hissenin yekunlaşmasına 30 saniye kalıp diğer görüşte ise ikinci round İndonezyalı
Vinicius Hitarihun 4-3 hesabıyla ilk rounddan sonra Japonyalı Inoue Naoya'nı üstələyib. Bizim izlediğimiz görüşte ise ilk round başa çatdı. Hesab 6-2 Filipin maçının xeyrinədir. Barriga Mark 6 dəqiq zərbə endirdi ilk roundda. Rəqib Rumuniyadan olan Stefan Kaslarov isə bu zərbələrə 2 dəfə cavab verdi. Sabada çempionatın görüşleri saat 15'ten itibaren başlayacak. Hörmətli tamaşaçılar, ümumiyyətlə oktyabrın 1-nə dək günün ilk görüşleri saat 15'də başlayacak. Daha sonra bir saatlik, təxminən bir saatlik fasilədən sonra günün ikinci yarısının görüşlərinə start veriləcək saat 18'dan itibaren. Oktyabrın 1'dan itibaren isə ta oktyabrın 5'inə dək ilk görüşlər saat 11'də başlayacaq. Dörddə bir finallar oktyabrın 5'i olacaq. Saat 15'dan itibaren keçiriləcək. Yarın finallar oktyabrın 7'si olacaq. Oktyabrın 6'sı fasilə olacaq. Dünya Çempionatında və oktyabrın 7-sində yarın finallar keçirildikdən sonra bütün çəki dərəcələrində finalçılar müəyyənləşəcək. Ertəsi gün, yəni oktyabrın 8-də isə 10 çəki dərəcəsində bütün final görüşləri keçiriləcək. Çox istərdik ki, 9 idmançımızın hamısı finala çıxsın və bütün çəki dərəcəsində medallar qazanaq. Amma olimpiya oyunlarına lisensiya qazanmaq medalçılar sırasına düşməkdən daha asandır. Çünki 2 çəki dərəcəsindən savayı ilk 8-liyə düşən idmançı London yay olimpiya oyunlarına lisensiya qazanacaq. Həmçinin çəkisi 91 kilogram olan və ən ağırlarının yarışında isə İlk altılığa düşen boksçu lisensiya təmin edəcək. Bir idmançımız bir daha hatırladım. Lisensiya kazanır. 75 kilogram çəki dərəcəsində Sultan Milgiçinovdə. İkinci raundun yekun aşmasına 38 saniyə qalıb. Digər ringdə isə artıq 3-cü raund gedir. Hesab həmin görüşdə 16 Yaponiyalı idmançının xeyrinədir. Baxmayaraq ki, ilk hissədə İndoneziya 4-3 hesabı ilə Yaponu üstələyirdi, amma ikinci raundda 7 dəqiq zərbə endirdi Yaponiyalı Inoue Naoya və İndoneziya boksçunun buna cavabı 2 dəqiq zərbə ilə bizim izlədiyimiz görüşdə ikinci raundun yekunlaşmasına 10 saniyə qalıb qırmızı geyimdəki Barriga Mark müdafiə olunur raundun sonlarında və ikinci raund da yekunlaşır 9-3 Barriga Mark üstün vəziyyətdədir 6 xal fərqi ilə AIBA Avropa komandasının nümayəndəsini bu gördüyünüz Rumuniyalı
Stefan Kaslarovu üstəliyir. Fasilə. İzlədiyimiz görüşdə və maraqlı epizod da qeydə alındı. Görüş ərzində Barıga Mark xoşa gəlməz vəziyyətlə üzləşmişdi. Digər görüşdə isə son 1 dəqiqə 25 saniyə qalib məlum olacaq. Beringində. Heydər Əliyev İdman konsert kompleksinin ümumi görüntüsü bizə təqdim olunur. Gözəl kompleks. Dünən bu qurğuda yarışın təntənəli açılış mərasimi reallaşdı. Və həmin tədbirdə Milli Olimpiya Komitəsinin prezidenti və Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev də iştirak etmişdi. Təbii, post-sovet ölkələr arasında belə bir turnirin ikinci dəfə olaraq məhz bizim ölkədə təşkil olunması əlamətdar bir hadisədir. Bir daha Azərbaycan ölkəsi sübut edir ki, nəinki digər sahələrdə, hətta idmanda da biz hər şeyə qadirik. Belə mötəbər yarışların keçirilməsini həyata kirə bilirik. Fərqi yoxdur. Avropa çempionatı, dünya çempionatı yüksək səviyyədə təşkil olunur ölkəmizdə. Hətta bunu paytaxtımıza, ölkəmizə gələn idmançılar, məşqçilər heyəti, hakimlər, beynəlxalq idman federasiyalarının nümayəndələri də dönə-dönə vurğulayırlar. Həm ölkəmizin gözəlləşməsini, paytaxtımızın gözəlləşməsini dönə-dönə vurğulayırlar. Yarışların yüksək səviyyədə keçirilməsini dönə-dönə vurğulayırlar. Bu da təbii ki, sevindirici haldır. Belə yarışların gələcəkdə də, yaxın gələcəkdə də tez-tez təşkil olunmasını istəyirik. Təbii ki, bu bizim xeyrimizədir. Digər ringdə qırmızı geyimdə idmançı qalib gəldi. İndoneziyalı Hitarihun Dinisius. Japon Moya Umoyen üstələdi. Rəndə həmin ringə Türkçə boksçu Fərhad Pəhlivan daxil olacaq. Onun rəqibi Venezuela'da olan Bermudes Eduardo olacaq. Qardaş ölkə təmsilçisi Beringində döyüşünü keçirəcək. A ringində isə Filippin və Avropa komandasının boksçu arasında duel sona yaxınlaşır. Son 25 saniyə. Bir neçə saniyədən sonra qalib elan olacaq. Son 5 saniyə. Filippin idmançısı qələbəyə çox yaxındır. İndi xallar hesablanır. Hakimlərin qərarı nə olacaq? Filippin idmançısı sevinir. Stefan Kaslarov yaxın planda bizə təqdim olunur. Çox güman ki, Mark Barriga qalib olacaq. Bu gördüyümüz dərəyə əlcək sahibi. Türkiyə-Türkiyə şüarları səslənir kompleksdə. Çünki digər ringdə Fərhad Pəhlivan, Türkiyə idmançısı yarışır. Rəqib isə Venezuelalı Eduard Bermudezdir. Fərhad Pəhlivan göy geyimdədir. Barriga, Filipin.
Bu dövüşte Filipin nümayendesi Mark Barile galip geldi. Otini almış mı? Geldi, öldü. Arnavut. Mark Barriga 12-5 hesabı ile Stefan Kaslarov'u üstelədi. 7 xal fərqi ilə və növbəti mərhələyə adladı. İndi növbəti...